Dalıya yaşıq telli sazı, salamlasın könlüm yazı, bülbüllərin xoş avazı, deyir yaz gəldi, yaz gəldi. Çəmənlərin meh nəfəsi, çobanların tütək səsi, qaranquşların gəlməsi, deyir yaz gəldi, yaz gəldi. Ana torpaq cavanlaşır, dağ çayları coşub daşır, qış bizimlə vidalaşır, deyir yaz gəldi, yaz gəldi. Deyir yaz gəldi, yaz gəldi. Bəli, dəyərli tamaşaçılar, yurdumuza bahar gəlib, yaz gəlib. Bu ilki bahar o birilərindən çox fərqlənir. Çünki bu ilki bahar bizim ürəyimizə qürur gətirib, sevinç gətirib. Bu il qələbə müjdəli bahar gəlib. Artıq tonqallarımız Qarabağda çatılmaqdadır. Bunun üçün biz şəhidlərimizə, qazilərimizə minnətdarıq. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Və mən bilirəm ki, növbəti Novruz tonqalın Aşıqpəri qızlar, Aşıqpərinin doğulduğu Cəbrayıl torpağında alovlandıracaqlar. Gözəl xanım, buyur. Daha mən qeyd etmək istəyirəm ki, bugünkü belə fərəhlə, qürurla otduğumuz üçün mən ən başda şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Biz verilişlərimizdə zaman-zaman şəhidlərimizi yad edəcəyik. Bugün də yenə də
şəhidlərimizi anırıq və valideynlərinə səbir diləyirik. Sözü şəhid ailəsi olan Lalə İsmailə verdim. Buyur Lalə. Durnalar. Qışa döndüm baharımdan. Bir xəbər oldum yarımdan. Soraq verin diyarımdan dönməyin daşa durnalar. Ləçəyimi rüzgar almış, nişan üçün yolda salmış, kafirlər oxutuşlanmış sizlərdən haşa durnalar. Eşkimi yazdım ümmana, gərq olub azdı dumana, bari sizlər bəd gümana gəlməyin qoşa durnalar. Kipriyəcən dərd götürüb, qəm sarıb həsrət bitirib, qərib karvanın itirib qoymayın çaşa durnalar. Yurt həsrəti ruhum didər, arzularım fəryad edər, lalə bəxtsiz nakam gedər, siz dolun yaşa durnalar, siz dolun yaşa durnalar.
Dabaxan, nə iş görürsən orada? Nə isə hazırlayırsan deyəsən. Pərvanə xanım, neçə illərdir hazırlamırdım. Mən sizin üçün qoyut hazırlamışam. Bəh, bəh, bəh. Bizlərdə buna qoyut deyirlər. Elə bizdə də qavut deyirdilər. Eləmi? Çox elə, güzəl. Onda yerinə düşüb mən bir şeir söyləyim, dalıncan qovudumuzu yeyərik. Ana, kənddən sən yanıma gələndə, dipçəkdə bənövşə ək gətir mənə. Turşu hazırlardın sən həmərsindən, var isə biraz da çək gətir mənə. Nehrə çalxadığın o günlər hanı, töhməsən dərəyə daha ayranı. Çalış qoy çox olsun qurudun sanı, qatığı torbaya tök gətir mənə. Əgər girsən çay zəminin bağına, dər həsrətəm almaların ağına. Təzə şoru qatıb nehrə yağına, təndir lavaşına bük gətir mənə. Bayram gəlir, qovut gətir yeməyə, güllü don al bayram günü geyməyə. Yıx hamısın bir naxışlı heybəyə, üstünə qotazı tik gətir mənə. Pərvanə həsrət də bilirsən axı, lülfardan qoy olsun güllərin çoxu. Çəmən çiçəyindən bir çələnç toxu, ya da ki təzədən sök gətir mənə, ya da ki təzədən sök gətir mənə. Qələbə soraqlı bahar, bizim elə xoş gəlirsən. Selə dönüb dağlarda qar, çəmən çölə xoş gəlirsən. Bu il zəfər gətiribsən, gülə gülə xoş gəlirsən. Qızlar dərib bənövşəni, taxıb telə xoş gəlirsən. Bülbül nəğmə deyir bağda, qızıl gülə xoş gəlirsən. Südabəni sevindirir, bizim elə xoş gəlirsən, bizim elə xoş gəlirsən. Buyur Südabə xanım, davam elə. Güllü xanım, bəlkə bir deyişmə eləyək. Sənin əynindəki allı güllü paltara baxanda dədəl əskər yadıma düşdü. Güllü xanım hələ başı qarışıb qovut yeməyə. Mikrofonu götür əlbə güldü, arxadadır. Toğuz kimi qalxıb çeşmə başından, bütün gözəllərin gözəli güldü. Almadı yanağın, büllür buxağın, dodaqların meyli, məzəli güldü. Qıya baxdın, məni saldın zillətə, Yusif kimi necə düşdüm qürbətə? Həsrət qəmi salıb mənim öhnətə, səni gördüm, dərdim azalı küllü. Ələskər qurban da boyuminə, incidən mərcandan düzüb köksünə, tərsa üzün görsə tez gələr dinə, alim görsə gedər sazalı küllü. Alim görsə gedər sazalı küllü. Küllü xanım, ustadlar ustadı dədə Ələskərin sözünü dedim, mən də bir güllü şeir yazmışam, bilmirəm sizə yaraşar ya yaraşmaz. Dədə Ələskərin şeirindən sonra söz demək əlbət ki, çox çətindir, amma qoy deyim. Qurban olum onu doğan anaya, işvə doğub, naz doğubdu güllünü. Boyu bəstə, qaşlar hilal göz gözəl, gül çiçəkli yaz doğubdu güllünü. Eşk deyəndə gəlmir hayı harayı, lala dönür bu kükrəyən dağ çayı. Pünhan yanır sevdasının sarayı, alov doğub, köz doğubdu güllünü. Ay Südabə, bəlkə haqqın nurudur, onu görən dərdi qəmi unudur. Nə dayanır, nə yorulur, nə durur. Bir dəlisov qız doğubdu güllünü. Allah, alov doğub, köz doğubdu güllünü. Yeri gəlmişkən, hörmətli tamaşaçılar, bu il Dədə Ələsgərin ilidir. Bu ay Dədə Ələsgərin ayıdır. Elə bugün, Novruz günü Dədə Ələsgərin doğulduğu gündür. Biz hər zaman dünyadan keçənləri ehtiramla yad etməliyik.
Cilvələnib nə qarşımda durmusan? Canım sana qurban ay sarı köynək. Mələksən, çıxıbsan cənnət bağından. Heç kim olmaz sana tay sarı köynək. Doymaq olmaz sənin işvən azından. Fərəkəklik kimi xoş avazından. Yel vurdu, rübəndi atdı üzündən. Elə bildim doğdu ay sarı köynək. Gözəlsən, gözəlsən tərifin düşüb mahala. Zər kəmər yaraşır qaməti dala. Ləb gönçə, dişinci, yanağın lala. Çəkilib qaşların yay sarı köynək. Gərdənə yaraşır qızıl hamayıl. Görənin ağlını eyləyir zayıl. Həsrətin çəkənlər olubdu sayıl. Yığır qapılarda pay sarı köynək. Tuti dilli, sərf boylu salatın. Yox mu mərhəməti bu səltənətin? Göndər, göndər gəlsin ələskərin xalatın. Eyləmə əməyin zay sarı köynək. Eyləmə əməyin zay sarı köynək. Bu tərifi dədə Ələsgər verib sənə. Deməli, qızların dəstəsi Kəlbəcərə toya gedəndə görüb ki, qızların dəstəsi gəlir və içində bir sarı donlu qız çox dəcəliymiş. Hamısı Ələsgəri görüb sakit dayanır. O sarı donlu səni kimi sakit dayanmır. Deyir ki, məni tərif elə. Elə o məqamda elə bu sarı köynəyi yazıb tərif edir. Bəlkə elə mənə yazıb. Mənim əzizim Sıdabə, adın Sıdabədir, yurdun İravan. Nə gözəl şairsən, sözləri rəvan. Elə təriflədin, sevindim inan. Yoxdur sənə aləmdə tay sarı yağız. Ay sarı köynək, ay sarı yağız. Bir aşıq görmüşəm pəriyə bənzər. Gözəldir ay Allah, gözəldən gözəl. Gözüm gözəllikdən sədəqə istər. Ümidsiz olmaya gözəldən gözəl. Nurlanıb könlümdən gözəl gözlərin. Yeddi səyarədən gözəl gözlərin. Çəkəm həsrətini gözəl gözlərin. Düşə saçlarıma gözəldən gözəl. Əl çatmaz, ün yetməz, ha qalan qalan. Daşqın bu atəşə, ha qalan qalan. Gedənlər çox oldu, ha qalan qalan. Bir gözəl görmədim, gözəldən gözəl. Bir gözəl görmədim, gözəldən gözəl. Buyur gözəl xanım.
beş kaşığa çengele bahar var mı beş kaşığa çengele İşimize ilk qədəmlərini qoyan Şəfəq Ələsgər qızını təqdim etməmişdən öncə onun bir şeirini söyləmək istəyirəm. Xəyal qanatlanıb bulutlara can, canımın içində çiçəkləyir can, sazın nəfəsi ilə könüllər açan, sözün işığı var aşıq Fəridə. Ürəyin ürəyə olan mehridir, sözlə ətirlənən səsin sehridir. Sazdan hənir alan ocaq yeridir, közün işığı var aşıq Fəridə. Saza məhəbbəti uludan ulu, məramı əzəldən bir irfan yolu, həyə dualıdır, bəşirət dolu, gözün işığı var aşıq Fəridə. Şəfəq söz eşqi ilə bu məclisə var, Şəfəq söz eşqi ilə bu məclisə var, tükənməz heç zaman bu sərvət bu var, Könlünü dostlara hədiyə apar, üzün işığı var aşıq Fəridə, sözün işığı var aşıq Fəridə. Buyur Şəfəq xanım. Vətən unutmaz, sevgisi əbədi torpağa bağlı, ömrünün kitabı hünər vərəqli, döyüş meydanında zəfər soraqlı, şəhid oğulları vətən unutmaz, qeyrət dastanıdır hər qanlı döyüş, Önündə düşmənin ocağı sönmüş, harayı Şuşada bayrağa dönmüş, şəhid oğulları vətən unutmaz. Ovxardan düşməyən bıçaq kimidir, doğmalıq ətirli qucaq kimidir, alovu sönməyən ocaq kimidir, şəhid oğulları vətən unutmaz. Ünvanı bəllidir bu həyəcanın, Şəhidlik eşqi var neçə min canın, qələbə ətridir Azərbaycanın, şəhid oğulları vətən unutmaz. Məqamı ucadır, hikməti dərin, sökür qalasını amansız şərin, əsrlər ötsə də sənin hünərin, yıxılmaz qeyrətin atından şəhid. Sənin qeyrətinlə alışan ocaq, üşüyər ümidə açılan qucaq, milyonlar dünyada unudulacaq, çıxmaz vətənin yadından şəhid. Heyrət zirvəsinə bayraq taxırsan, İsa bulağında su tək axırsan, sevinclə bu gözəl yurda baxırsan, Göylərin ən uca qatından şəhid. Vətən eşqi ilə qoşadır bugün, Can verdin torpağa, daşa sən bugün, Şuşadan boylanan şuşasan bugün, Vətənin ətri var adında şəhid.
vətənin ətri gəlir adından şəhid. Çox sağ ol Şəfiq xanım. Bildiyiniz kimi biz ürəyi bizlə olub, özü bizlə sıralarımızda iştirak etməyən şairələrimizin burada verilişlərimizdə şeirlərini səsləndiririk və bu bizim borcumuzdur səsləndirmək. Bu gündə elə bir şairəmiz var, Həyat Təbibi. Əslən Sərgən rayonundan olan Həyat xanım Maştağa kəndində yaşayır. İlk dəfə də şeir yazmağa anası xəstə olanda başlayıb və onun xəstəliyindən təsirlənərək şeir yazmağa başlayıb. İnşallah növbəti verilişlərimizdə, sıralarımızda görərik. İndi Həyat xanımın şeirini Güllü xanım səsləndirəcək. Buyur Güllü xanım. Çox sağ olsun Həyat xanımı ki, elə ilk şeiri də Aşıq Pərincilərinədir. Naz eyləyir mizrab telə, gəl gəl deyir bülbül gülə, yaraşıqdır bizim elə aşıq pərinciləri. Şölə saçır hər birisi, sevindirir qəlbimizi, məlhəmidir könlümüzün aşıq pərinciləri. Eldən gəlsin barat sizə, yaraşır toy büsat sizə, salam deyir, salam deyir həyat sizə, aşıq pərinciləri, aşıq pərinciləri. Qaranquş xəbər verir, nazlı bahar, yaz gəlib. Hər tərəf ətir saçır, işvə gəlib, naz gəlib. Bahar xoş gəlib bizə, hər tərəf gülür üzə, qızla bugün məclisə, əldə telli saz gəlir. Uludur torpağımız, yanır bayram şamımız, gülür Qarabağımız, ellərə muraz gəlir. Ellərə muraz gəlir. Güllü xanım, bu mələk balalarımızda bəlkə bir bayatı desinlər. Nağız gəlib cəhana, səs yayılıb hər yana, xoş səfalar gətirsin bizim Azərbaycana. Çox sağ ol, mələk qızım. İndisə balaca mələyimiz Aşıq Pəri məclisinin laf balaca üzü deyərdim mən ona. Çünki bir neçə dəfə bizim məclisimizdə iştirak eləyib. Nuray Kamran qızına söz verək. Buyur qızım. Bahardı bu, yazdı bu. Qar borandan qaçıb gələn, quş kimi uçub gələn, yurduma köçüb gələn, ən gözəl murazdı bu, bahardı bu, yazdı bu. Puçur-puçur gül açan, gül bağına yol açan, cəh-cəh vurub dil açan, bir bülbül avazdı bu, bahardı bu, yazdı bu. Yuxu yozar falçılar, yola çıxar yolçular, elçi gedər elçilər, nə gözəlini yazdı bu, bahardı bu, yazdı bu. Səmənlər sayrışar, sevənləri görüşər, küsülülər barışar, işvə, qəmzə, nazdı bu, bahardı bu, yazdı bu. Təbiət güllü xallı, xalı gözəlliyin timsalı, yanır Novruz tonqalı, dilə gələn sazdı bu, bahardı bu, yazdı bu. Gülanan timsalında. Sağ ol qızım, sağ ol, çox sağ ol. Hər dəfə olduğu kimi bugün də bizim verilişimizə yeni üzvümüz gəlib. Gənc qızımız Nərmin Gədəbəyli bugün ilk qədəmlərini qoyur bizim məclisimizə. Qədəmlərin mübarək olsun qızım, buyur. Ah, canan
Şeyda bülbül ey, nağme koşur güllere. Şeyda bülbül ey, nağme koşur ey güllere. Kalmaz gülüz düne harge de beyde. Kalmaz gülüz düne harge de beyde. Ley, li ley, li ley, li ley, li derdin alım. Cebrailli, buyur, söz sənin. Bu dünyada tək səndən nigaranam. Dərdlərimə dərman olan hardasan. Gözlərimdən axan yaşı silən yox. İki çeşməm sənə qurban hardasan. Ürəyim tələsir irəli geri. Ağrıyır sinəmin sən olan yeri. Ay sevən könlümün ocağı, piri, gözləri ilə qəstə duran, hardasan? Könül bağım qalıb sənsiz viranə. Çiçəklərim quruyubdu dönsənə. Çünki hər an ehtiyacım var sənə. Könül bağımdakı sultan, hardasan? Zülm eyləmə, ülviyənə dolan gəl. Mənim kimi eşq oduna qalan gəl. Bu sevgimiz qoy olmasın, yalan gəl. Ürəyimi dərdə salan, hardasan? Ürəyimi dərdə salan, hardasan? Olmasın. Adını əbədi mən öz qəlbimə. Elə
yazmışam ki, silən olmasın. Rəsmini çəkmişəm mən gözlərimə, kaş səni gözümdən salan olmasın. Araya ayrılık düşməsin yenə, əl açıb yalvardım mən dönə-dönə. Mən öz ürəyimi vermişəm sənə, çalış bu sevdanı bilən olmasın. Səni ürəyimə salmışam necə, nə gündüzüm gündüz, nə gecəm gecə. Gəl ülfət bağlayaq elə indicə, bu eşqi doğrayıb bölən olmasın. Elə yaşayaq ki, bu eşqin səsi dillərdə dolansın sevgi nəğməsi. Bu sevgidə inandıraq hər kəsi, baxıb saxta-saxta gülən olmasın. Bu sevgidə inandıraq hər kəsi, baxıb saxta-saxta gülən olmasın. Bu eşqi doğrayıb bölən olmasın. Bu eşqi doğrayıb bölən olmasın. İndi isə sözü Ərkinaz eşqinə verir. Fəridə gözəllik salonuna və Könül xanıma təşəkkür edirəm. Beləcə sazlı sözlü bir verilişimizin sonuna yaxınlaşdıq. Arzu edirəm ki, üzünüzdən təbəssüm, dilinizdən can kəlməsi, süfrənizdən ruzi bərəkət əskik olmasın, qazanlarınız qaynar olsun, sularınız axar olsun, üzünüzdə hər zaman gülüş olsun. Sağ olun, sağlıqla qalın.